Son günlər paytaxt ərazisində işıqforlarda vaxt göstəricilərinin sökülməsi müşahidə edilir. Bakı Nəqliyyat Agentliyinin yol hərəkətinin təşkili şöbəsinin müdiri Tərlan Səfərov deyir ki, vaxt göstəricilərinin ləğv edilməsinin əsas səbəbi təhlükəsizlik səviyyəsinin artırılmasıdır. O bildirib ki, rəqəmli işıqforlara yaxınlaşan sürücülər işıqforun son saniyəsində manevr etmək imkanlarını düzgün dəyərləndirə bilmir və sürəti artıraraq hərəkəti davam etdirir. Belə olan halda qəzalar qaçılmaz olur. Svetoforlar günün müxtəlif vaxtlarında, müxtəlif dövrlərlə, müxtəlif fazalarla işləyirlər və fəaliyyət göstərirlər və bu zamanda həmin dövrlərin dəyişdiyi vaxtlarda timerlərin svetoforlara uyğunlaşması müəyyən bir zaman alırdı və həmin periodda bu timerlər səhv saniyə göstərirdilər ki, bu da sürücülər arasında çaşqınlıqların yaranmasına səbəb olurdu və bütün bu təhlillər nəticəsində bizim tərəfimizdən qərar verildi ki, bu timerlər sökülsün.